el havası. Hər vaxtınız xeyir olsun, hörmətli dinləyicilərimiz, xoş gördük hər birinizi. El havası verilişinin növbəti sayında sizləri Savalan Talıblı salamlayır. Verilişimizin bu sayı hər şeiri el havasına çevrilən tanınmış mərhum şairimiz Eldar Nəsibli Sibril haqqındadır. Bilgi üçün qeyd edək ki, Eldar Nəsibli 1952-ci ildə Sibirin Baxçar rayonunun Çerdişovka kəndində anadan olub. Valideynləri 1948-ci ildə Sibirin Tomsk vilayətinə sürgün edilib. Valideynləri bəlayət aldıqdan sonra sürgündən öz doğma yurt yerlərinə qayıdıblar. Qazax rayonunun Sarvəlli 2-ci Şıxlı kəndinə qayıdıb və orada orta təhsilini davam etdirmişdi. Sibir Subar türklərinin adını özündə ehtiva eləyir, qoruyub saxlayır. Onu da deyək ki, Subar türkləri Türk etnik tarixində öz adlarını qırmızı xətlə yazmış tayfalardır. Elə ölkəmizin müxtəlif yerlərində Subar türklərinin adını saxlayan neçə-neçə yer yurt adları var. Abşeronda Bakıya bitişik Zabrat qəsəbəsinin adı Subar türklərinin adındandır. Bölgələrimizdəki neçə-neçə Sabir kənd adları da Azərbaycanın qədim şəhərlərindən sayılan, indi qalıqları tapılan Şabran adı da fikrimizə təsdiqdir. Eldar Nəsibli Sibiril olduqca istedadlı adam idi. İstedadını yaradıcılığında da açıq aydın sezmək mümkündür. Şairin yaradıcılığında vətənə, anaya, ataya, təbiətə sevgi də açıq aydın görünür. Şair də olduğu Qazaxı şeirlərində olduqca gözəl vəsf eləyir. Bura Qazaxdır oğlum şeiri isə bir mənalı olaraq demək olar ki, Qazaxın, eləcə də bütün yurt yerlərimizin coğrafiyasıdır. Şəhid məzarlarına baş daşıdır göyəzən
Bayaq qeyd etdik ki, Eldar Nəsiblinin ailəsi 1948-ci ildə Sibirə sürgün olunmuşdu. Onun Sibirlə bağlı xatirələri, Sibir sevgisi, Sibir yanğısı yaradılığında öz əksini tapır. Sibirlə bağlı bir şiirində də yazırdı. Mən uzaq Sibirin bir yaz günündə, qarı dizə çıxan beyaz günündə, dünyaya göz açdım, gəldim həyata, gəldim gəlişimə qəmləndi hamı, neyləsin onlar üçün, yoxdur dünyada, fərəhin ləzzəti, sevincin tamı. Onların saralmaz ümidlərini dondura bilmədi nə şaxta, nə qar. Vətən yanğısına bir məlhəm kimi sürgündə adımı Eldar qoydular. Mən də Eldar olub bizi sevdim, vətəndən uzaqda, eldən uzaqda, anam Layla deyən dilimi sevdim, anam Layla deyən dildən uzaqda. Dərs olmur tarixin azı dərsləri, hanı o zamanın havası hanı, bizləri sibrə sürən kəslərin bəsində öz yurdu, yuvası hanı. Günlərin birində uzaq Sibirdən mən vətənə gəldim, sevindi hamı, rahat uyudacaq ölsəm qəbir də, məni o fərəhin, sevincin tamı. Mən atam haqqında deyə bilərəm ki, əsl şairim deyə şair. Yadımdadır, bizə vətənə, ailəyə hər zaman sadəqətli olmağımızı tövsiyə edər. Sibir yanğısı var idi sinəsində, oradakı hadisələrdən, evlərindən danışardı. Mən Sibiril təxəllüsü əslində Sibirin də öz el obamız olmasından irəli gəldiyini deyə bilərdim. Yaddaş poeması ildə nəsibli Sibirin tərcümi halıdır zənnimcə. Bir mövzuya toxunmaq istərdim, bura Qazaqdır oğlum şeiri. İstedadlı şair Barat Vüsal deyir ki, Azərbaycan haqqında ən gözəl şeiri Səməd Furxan, Qazaq mahalı haqqında ən gözəl şeiri isə ildə nəsibli Sibiril yazmışdır. Bu şeirin özünə məxsus yaranma tarixi var. Çox suallar verilir. Nəyə görə bura Qazaqdır oğlum şeiri oğlum Nolsələ yazdı. Biz kiçik olanda atam vətən yurt sevgisilə böyüdü bizi. O həmişə Qazaqdan danışardı, həsrətlə, sevgilə. Bir gün qardaşım Nolsəl deyir ki, Qazaq necə yerdir, həmişə tərifləyirsən və s. suallar verir atama. Mən o zamanlar biraz daha kiçikdim və şair bu sualdan qaynaqlanaraq bura Qazaqdır oğlum şeirini yazır yox, yaradır. Bununla bağlı sonda onu deyərdim ki, bura Qazaqdır oğlum şeiri öz övladları ilə birgə bütün Qazaq və Azərbaycan oğullarına itiraf edilib. Son zamanlar xəstəliyi ilə bağlı əziyyət çəkirdi. Televizor, eləcə də radio verilişlərinə davət alsa da səhəti iştirak etməyə imkan vermirdi. Deyəcək sözləri ürəyində qaldığını düşünmürəm. Çünki şair bütün hisslərini birdə-birdə misralarına düzüb. İşdən fürsət tapan kimi Qazağa gedərdi, doğma kəndimiz ikinci şıxlə baş çəkib Osman Sərbəlinin məzəri ilə dərtləşərdi. Son vaxtlar ustadının yoxluğu daha çox hiss edərdi. Ata-oğul münasibəti ilə birgə, bir dost kimi bizimlə birgə danışardı. Tanınmış istedadlı insanları atamın yanında görərdim hər zaman. Deyərdim ki, bu xoşbəxtliyi mənə nəsib olubdu. Bir jurnalist kimi cəhvə bölgələrində dəfələrlə iştirak edib. Son zamanlar şəhərin tünlüyü sıxırdı onu. Getmək istəyirdi, Qazağa sarı getdi də, ancaq geri dönməmək şərti ilə, əbədi və sonsuz. Dönməyəcəyini bilə-bilə hardan bilirdi ki, dönməyəcək. Dünyasını dəyişdikdən sonra bir məqalə keçdərimizə, oxuyanda dəhşət basır insanı. Sərvər əskərli yazır, vəfatından 10-15 gün əvvəl gördüyü yuxulardan qəfil maşın qəzasında hələk alacağından rahat bizə danışardı. Eldar Sibiril, Taliyə yazısını peşmanlıq hissi çəkmədən qəbul etdi. Hələ sağlığında bizə öz təsəllisində verib getdi. Bir gözəl gün işığında, bahar arzularının yaraşığında, təzədən dünyaya gələcəyəm mən. Və sonda onu deyə bilərəm ki, şairlər Allaha daha yaxın bəndələr. Şairin 1999-cu ildə yazdığı var hələ şeiri buna bir sübutdur. Xatirələrini elə bu şeirdən bir bəndlə yekunlaşdırmaq istəyirəm. Neyləyim, mən bu qədər təzadı neyləyim, yolum yol ha deyil, qəzadı neyləyim, ömür talə verən qəzadı neyləyim, çəkirəm boynumda günahlar qədər. Thank you.
salın senin cidden. Qəlbinə bula bilmədim, heç kim sənin idi yanca. Mən sənin ola bilmədim. Unut məni, unut gülüm. Unut məni, unut gülüm. Unut məni, unut gülüm. Unut məni, unut
Tanınmış şair Şəmsi Qoca yazır ki, Eldar Nəsibli sözün əsl mənasında türk kişisi idi. Onun təkcə bura Qazaqdır oğlum şeiri kifayət edər ki, bu böyük türkün vətən sevgisini, hər daşın, hər qayanın vətən olduğunu ispatlama duyğusunun şahidi olasan. Mən özüm də vaxtilə qəzetdə Eldarın yaradığı haqqında geniş həcmli bir yazı yazmışdım. Və rəhmətli o yazını oxuyandan sonra mənə dedi ki, Şəmsi, mənim yaradılığım haqqında çox yazılıb. Amma sən mi deyərdim ki, məni bu cür təhlil edən və duyan olmamışdı. Sevgi nəğməsi idi gözündə dünya. Hələ sənin üçün oxunmamışdı. Hələ yol gəlirdi qəlbini duyan, əllərin yad ələ toxunmamışdı. Hələ tanımırdın qəmin buzunu, hələ damağında yaz tamı vardı. Hələ baxışının o darzusunun həsrəti yandırmaq gümanı vardı. Bilmirdin əzəldən qəlbi yaxayam, bilmirdin taliyə çatmayır gücüm. Bilmirdin bəxtimlə əlbəyaxıyam, ömrümə gecikən bu sevgi üçün. Bilmirdin yanında yoxdur günahım, qəlbini yerindən oynatmıram mən. Bilmirdin ağlımın sözünə baxıb, hamar dinçliyinə daş atmıram mən. Bilmirdin arada daş illər durur, uçulub dağılmır selnə, küləklə. Sanırdın sinəmdə daş ürək vurur, mən də yaşayıram bu daş ürəklə. Professor Nizami Tağsoy məqalələrin birində qeyd edirdi. Fuad Babanlının poetik arsenalında diqqət mərkəzində duran Eldar Nəsibliyə həsr etdiyi ad günün mübarək şeiri aramızdan vaxtsız getmiş, bu sənət adamının həyatının bəzi anlarına işıq tutmaq baxımından diqqətimi cəlb edir. "47 il ömür sürən bu sinar, oxunan kitabdır Eldar Nəsibli. Hər sözün özünün öz kəsəri var, söz də var gülabdır Eldar Nəsibli. Məğrur həyat yolu, sənətkar yolu, səni müdrikliyə ucaldıb qardaş, sayılan şairsən sinəsi dolu, bir ömrü həyatla etmişsən sirdaş." Babanlı şeiri qələmə alanda 1999-cu ilin baharı idi. Hələ Eldar Nəsibli dünyadan erkən köçəcəyindən əsər alamət belə yox idi. Amma həyat, şair demişkən, çox naxışlı dünya gərdişdə olduğundan ölüm də onu keçmədi ki, onu pis yaxaladı. Eldar Nəsibli Sibirəl getdi. Ondan bizə özünün yazdığı, yaratdığı əsərlər, bir də onun haqqında qələmə alınanlar qaldı. Fuad Babanlı Eldarı yaxşı ki, qələmə aldı. Yeri behişlik olsun Eldarın. O nəinki Fuad Babanlının, həm də neçə-neçə başqalarının hisslərini dindirə biləcək şairlərdən idi. Eldar Nəsibli mənim ən çox sevdiyim şairlərdən biri idi. Baxışlarından, yerişindən, duruşundan ziyalı mədəniyyəti, şair mədəniyyəti tökülürdü. O söz sənət aləmində qaracığal adamları sevməzdi. Həmişə başqalarından prinsipial, aydın, cəsarətli, mərdana mövqeyi ilə fərqlənərdi. Kübar rəftarı, bəy nəslindəndi. Ulu babası Şərif Şikəstə Firdovsunun Şahnaməsindən ilk tərcümələri ilə seçilərdi. Ədəbiyyat adamı kimi danışmağa cəhd etməzdi, çünki təpədən dırnağa sənət adamı idi. Böyük sənətkardı, şair olduğunu dilinə gətirməzdi. Çünki özü bilirdi, çox böyük şairdi, çox böyük qazaqlıdır, çox böyük türk oğlu türkdür, çox böyük Azərbaycan yazarı idi. Dünyanın qəribə işləri varmış. 1992-ci ilin oktyabrının 8-də olmuşdu belə bir iş. Onda Azərbaycan qəzetinin Gəncə Qazaq üzrə bölgə müxbiri şair Aslan Kəmərli yol qəzasında həlak olmuşdu. Qəribədir. Yenə də oktyabrın 10-da, yenə də həmin qəzetin həmin bölgə müxbiri şair Eldar Nəsibli Sibril ağır yol qəzasına düşdü və dünyasını dəyişdi. Yenə yerə qan töküldü, yox, Eldarın özü ağırlıqda mürəkkəb töküldü yerə bəlkə də. Unutmayın, yerə qan töküləndə mürəkkəb tökülmüş olur. Unutmayın, yerə mürəkkəb töküləndə şair qanı tökülür. Şair başı göylərə toxunanda
mürəkkəb yaşayır. Yerə şair gömüləndə mürəkkəb ölür. Son vaxtlar yuxusunu tez-tez qarışdırmış. Yuxuda görərmiş ki, maşın qəzasına düşüb. Onu yol kənarında uzandırıblar, ölü vəziyyətdə. Hər şey yuxusundakı kimi oldu. Maşın qəzasına düşdü. Bakıdan oğlu alının toyunu yenicə eləyib Qazağa qayıdarkən, bu dəfə Qazağa həmşəlik qalmaq üçün qayıdırmış və bu dəfə də doğrudan da həmşəlik olaraq qaldı Qazaqda. Doğma torpaqda, ikinci şıxlı qəbristanlığında, doğma evlərinə ən yaxın bir yerdə, xalq şairi Osman Sarvəlli uyuyan qəbristanda uyumağa getdi. İlk sevgim görüşünə gəlmişəm, üşürə günəşinə gəlmişəm. İlk sevgim görüşünə gəlmişəm, üşürə günəşinə gəlmişəm. Bir dodaqlı gülüşünə gəlmişəm. Gülüşüne gelmişem, bir de gelen ya gelmeyen kim bilir. Yakın geldim gün açmadın kaynağını, uzak gezdim düzeltmedin boynunu. Yakın geldim. Verməzdi yurdu yada, verdi ömrünü bada. Kəndi şıxlı olsa da, Eldar Qazaqdan getdi. Millətdən, xalqdan getdi. Bu fikirləri isə ürək ağrısı ilə yazan tanımış şair Qazaq Şairlər Birliyinin sədri Barat Füsaldır. Barat müəllimin təbrizə desək, Eldar Nəsibli, Eldan, obadan, dostlardan getdi. Verilişimizin bu sayında da dəyərli dinləyicilərimiz, elimizin obamızın sevimli şairi Eldar Nəsibli haqqında söhbət açdıq. Şeirlərinə bəslənən mahnıları dinlədik. Oğlu alının atası ilə bağlı xatirələrini də səsləndirdik. Tanrıdan şairə rəhmət diləyirik. Ruhu şad olsun. Bu verilişi şairin ruhuna Savalın Talıblı bağışladı. Sağ olun, sağlıqla qalın.